Və mən istəyirəm Jalə xanım haqqında bircə bunu deyim, sonra suallara keçim. Jalə xanım çox sağlam, bax mənə belə nefrapatoloq lazımdır. Özünə baxım öyrənim. Yoxsa mənə iynə dərman yazsın, özünün, məsələn o deyirlər, bəzi dietoloqlar var, bu boydadılar, ay bala dərd eləyə bilirsən, get birinci özünə dərman elə sonra. Amma həqiqətən də həkim özü sənə nümunə olmalıdır. Jalə xanım 10:00 yataq rejiminə daxil olan, bəli, yuxusunu normal alan, səhər də 5-də oyanan, səhər 5:00 yuxudan oyanan bir adamdır. Normal yuxu saatını. Niyəsini deyəcəm. Niyəsini, elə deyin, oradan başlayaq Jalə xanım. Yaxşı, başlayaq oradan. Ümumiyyətlə, yuxu nədir? Öncə onu deyim. Bədənimizin və beynimizin həm istirahət etdiyi, həm də enerjisini yenidən topladığı bir dövrdür. Nəyə görə 10-dan 5-ə? Çünki yuxunun, bəli, saatı da önəmlidir əslində, kəmiyyəti də önəmlidir. Amma keyfiyyəti daha önəmlidir, kəmiyyətindən çox. Yəni, iki dənə eyni insan ola bilər. İkisi də deyə bilər ki, mən 8-9 saat, 7-9 saat yatmışam, amma birinin beyni dincəlmiş olar, birinin beyni dincəlmiş olmaz. Çünki beyində melatonin hormonu, yuxu hormonu epifiz tərəfindən ifraz olunur. Bu melatonin də ifraz olunur 10-dan, 11-dən sonra səhər saat 3-ə 4-ə qədər. Biz o periodu yatsaq, həm dərin yuxuya yatmış olaraq, dərin yuxu zamanında nə olur? Ümumiyyətlə, yuxu zamanı nə baş verir? Yaddaşımız möhkəmlənir, gün ərzində alınan məlumatlar depolanır. Lazımlı məlumatlardırsa qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa keçir. Alınan toksinlər atılır və həmçinin sinir hüceyrələri, neyronlar arasındakı əlaqə daha da möhkəmlənir. Biz bəzi xəstə deyə bilər ki, doktor, mən 3-də yatıram, amma bir 10 saat yatıram da, yəni normaldır yuxum. Xeyr, bu normal yuxu deyil. Siz yuxunun kəmiyyətini alacaqsınız, amma keyfiyyətini ala bilməyəcəksiniz. Ondan sonra da başlayacaq digər problemlər. Yuxusuz qalanda nə baş verir? Yuxusuz qalanda depressiyadan tutmuş, təşviş, həyəcan, arterial təzyiqin yüksəlməsi, təşviş, həyəcan pozuntusu, insult riski, infarkt riski və digər orqanlara artıq kardioloji problemlər, gastroenteroloji problemlər və hətta uzun müddət yuxusuz qalanda, müalicə olunmadıqda onkoloji xəstəliklərə qədər gətirib çıxara bilir, təəssüflər olsun ki. Əslində, bayaq gözəl bir misal çəkdiniz. Məsələn, biz telefonun belə şarjı öləndə, batareyası öləndə, təbii ki, biz bunu bir elektrik cərəyanına taxmalıyıq ki, bu yenidən açılsın. Biz o elektrik cərəyandakı bütün enerjini yuxu zamanı ala bilirik və yenidən sabah üçün hazırlığımızı görmüş oluruq. Amma adamlar var ki, deyir ki, mən həftə ərzində bir neçə gün ümumiyyətlə yata bilmirəm. Bax, o gün mən bir Bərdədən olan pasiyentlə rastlaşdım. Deyirdi, Jalə xanımın yanına gedəcəm. Dedim, məmnuniyyətlə Gəncəyə gələcək. Yeri gəlmişkən buradan vurğulamaq istəyirəm. Jalə xanım növbəti ayın 23-ü, 24-ü və 25-i tarixlərində Gəncəmizdə olacaq. Bütün buradan Gəncə Basara müraciət edirəm. Yuxusuzluqdan əziyyət çəkirsinizsə, yaddaş probleminiz varsa, əsəbdən, sinirdən, daha sonra sizdə epilepsik tutmalar varsa, insult keçirmisinizsə, nevroloqa ehtiyac duyursunuzsa, Jalə xanım gəlir. Mütləq gedin. 2 aylıq müalicələr var. Yararlanın və sağlam həyat yaşayın istəyirik. Adamlar var, məsələn, deyir ki, ay bala, ya deyirəm, dayı, heç yatmırsan. Yəni, çünki mənim üçün heç yatmayan insan obrazı yoxdur da. Deyir, yox bala, heç yatmıram. Deyirəm ki, dayı, heç yatmayan insan olmaz axı. Sən necə? Mən deyir, səhərə yaxın 10 dəqiqə, 15 dəqiqə gözümü yuma bilərəm ya yox. Çünki mənim beynim danışır. Ətrafda nə proses baş verir, yoldan neçə maşın keçir. Mən hamısını. Yəni, bu beyin yatmır məsələsi, Jalə xanım. Beynin susmaması pasientlər arasında da çox sevdiklərdə, doktor, beynim susmur, çünki bu zaman bədən yorğun olur, yatmaq istəyir, amma beyin susmur. Niyə susmur? Burada da səbəblər var. Birinci, təşviş, həyəcan pozuntusu, davamlı təhlükə axtarış rejimindədir beyin. Ona görə düşünür, gələcəklə bağlı narahatlıqlar olur və yata bilmir. Panik atak ola bilər, depressiya ola bilər, stres ola bilər, stres zamanı da stres hormonları, əslində stres hormonu olan kortizol səhərlər yüksək olur, axşama doğru azalmalıdır. Normal sağlam beyində axşamlar kortizol, stres hormonu aşağı olur, əksinə melatonin hormonu artır. Amma stres, uzun müddətli xronki stresə məruz qalan insanlarda kortizol axşamlar daha da yüksəlir və bu da yuxusuzluğa gətirib çıxarır və nəticədə doktor, beynim susmur. Yəni bu şəkildə pasiyentlər ifadə edir. Kortizol yüksəlirsə sən bir yemək də yemək istəyirsən, gecə durursan. Çox gözəl bir şeydir. Əslində bunun elmi əsası var. Kortizolun yüksəlməsi, ümumiyyətlə yuxusuzluq zamanı
piylənmə halları çoxalır, artıq çəki çoxalır. Bu da beyində iştahı artıran hormonların artması. Yuxusuzluq zamanı beyində iştahı artıran hormonların artması müşahidə olunur. Ona görə bəli, yemək də istəyir. Yuxusuzluq zamanı yemək istəyir və çəki alır. Səbəb bilinmədən bir çəki alır. Ac yatmaq, tox yatmaq yuxusuzluğa gətirir. Adam var deyir ki, əgər acamsa öldür yata bilmərəm. Yeməliyəm, sonra gedib yatmalıyam. Və yaxud da yemək yeyirsən, gəlirsən, yuxusu gəlməyən insan da var. Bax, bunları necə tənzimləmək lazımdır Jalə xanım? Ümumiyyətlə, yuxunuz gəlmirsə, yeni başlayıbsa, öncə dərman iynəyə qaçmayacaq. Yuxu gigiyenası deyilən Çünki bir şey var. Çünki ata sözü də var, ilan vuran yatdı, acı yatmadı. Yuxu gigiyenası deyilən bir şey var. Yəni, yuxu gigiyenası nədir? Öncə pasiyent diqqət etməlidir. Hər gün eyni saatda yatıb, eyni saatda oyanmalıdır ki, beynimizdəki bioloji saat da buna əsasən işləsin. Yəni, nə demək istəyirəm? Tətil günləri də, bayram günləri də, həftə içi də eyni saatda yatıb, eyni saatda oyansalar, nadir hallarda yuxusuzluqdan əziyyət çəkirlər. Yəni, demək olar ki, siz eyni saat məsələsini vacibsiniz. Eyni saat məsələsidir, bəli. Yəni, tutaq ki, 11-də yatdı, səhər 6-da 7-də oyandı. Bunu hər gün etməlidir. Bu, fərq eləmir. Bayram günüdür, istirahət günüdür, mən çox gec yatım, çox gec oyanım. Bioloji saatı pozmuş olur. Bu, yuxu gigiyenasının birinci şərtidir. Eyni saatda yatmaq və eyni saatda durmaq. Bunu diqqətdə saxlayaq. Bəli. İkinci, ac yatmaq da tövsiyə olunmur, amma ağır yeməklərdən ən az 2 saat yəni yatmadan öncə ağır yemək 2 saat öncəsi yemək icazə verilir. Bəli. Otaq temperaturu, otaq tamamilə qaranlıq olmalıdır. Niyə qaranlıq olmalıdır? Bu da çox önəmlidir. Çünki melatonin ancaq, yuxu hormonu dediyimiz, bayaqdan danışdığımız melatonin hormonu ancaq qaranlıqda ifraz olunur. Otaq sərin olmalıdır, temperaturu sərin olmalıdır. Yataq otağını yuxu üçün istifadə etmək daha yaxşı olar. Orada telefona baxmaq, başqa məşğuliyyətlərlə istifadə etmək uyğun deyil. Və bunlara əməl ediriksə, artıq bizdə həftədə 3 dəfə yuxusuzluq varsa və bu 3 ay davam edirsə, mütləq artıq bir həkimə müraciət etmək lazımdır. Təbii ki, baxın, bir məsəl üçün belə deyim də, normal insan, normal yuxu yata, məsələn, götürüm özümdən, bugün hansısa bir xoş hadisə baş verməyibsə, bir stresim varsa, bir gərginliyim varsa, onsuz da mən də yata bilməyəcəm. Yəni, yuxu bir ərşə çəkiləcək, çünki o deyilən beyin məndə də danışmağa başlayacaq. Amma bir də var ki, artıq xroniki haldır və yuxusuzluq bir xəstəlikdir. O zaman doğru müraciət nevroloq olmalıdır, səhv etmirəmsə. Bundan sırf nevroloqlar, məsələn, siz məşğul olursunuz və nevroloji mərkəzə gələn birinə hansı suallar verilir, hansı testlər keçirilir, hansı avadanlıqlardan onlar üçün mütləq siz istifadə edirsiniz, diaqnoz yəni necə qoyulur və müalicə yollarınız nədir? Müalicə yolları da Çünki nəyə görə deyirəm Jalə xanım, bəli, ona siz cavab verin, nəyə görə deyirəm? Məsələn, adam var ki, bax bu dərman məsələsidir də, yəni deyir ki, mən dərmanı içməsəm, heç vaxt yata bilmirəm, amma dərman özü asıllıq yaradır. Yəni, siz hansı dərmanları təyin edin, necə doğru müalicə edirsiniz, onu bilmək istəyir. Pasiyent yuxusuzluqla gəlibsə, biz yuxu dərmanı dərhal vermirik. Çünki yuxusuzluğun müalicəsi hər zaman yuxu dərmanı deyil, yuxusuzluğun səbəbi araşdırılmalıdır. Yuxusuzluğun səbəbi nədir? Yuxusuzluğun səbəbi stres, yorğunluq ola bilər. Sizin də dediyiniz kimi, insanıq, ayda bir dəfə yaxşı yata bilmərik və yaxud ayda 2 dəfə, bu normal hesab olunur. Artıq dediyim kimi, həftədə 3 dəfə, 3 aydan artıq davam edirsə, bu yuxusuzluq insomniya hesab olunur. Stresdir, gərginlikdir, təşviş həyəcan pozuntusudur, panik atakdır, depressiyadır, xroniki ağrılardır, yatmağa, yuxunu pozur, bəli, migren ağrısıdır, qalxanvari vəzi problemləridir. Müəyyən başqa xəstəliklər var, məsələn, yuxu apneyası var, narahat ayaqlar sindromu var, bunlara birazdan toxunacağım. Yuxumuzu qaçırır, belə deyim. Ümumiyyətlə, yuxusuzluq, belə deyim izləyicilərə, yuxusuzluq birinci enerjimizi alır. Sonra əsəblərimizi körləyir, ən sonda isə yaddaşımızı oğurlayır. Ona görə mütləq yatmaq lazımdır və yenə də izləyicilərə çox vacib bir şey deyim. Hər zaman deyirik ki, hər şey üçün yatırım edirik. Amma beyin üçün bir yatırım edirsinizmi? Beyin üçün ən gözəl yatırım heç bir maddiyyat xərcləmədən ən gözəl investisiya
elə yuxumuzdur. Yuxumuzu normal almaqdır. Yəni keyfiyyətli yuxu almaqdır. Çox vacibdir, yəni yuxumuz. Aydındır. Bizim bir təşəkkür videomuz var. Onu təqdim edək. Daha sonra yenə suallar. Tamaşaçılar da ard-arda suallar göndərirlər. Mən bilirdim. Jalə xanım həmişə deyirəm ki, Jalə xanım biz yuxusuzluqdan danışsaq sual hədsiz çox olacaq. Çünki insanlar yata bilmirlər və bir sual var. Onu mütləq vurğulayacağam. Amma birinci təşəkkürü eşidək. Jalə xanımın qəbuluna gələndə çox pis vəziyyətli idim. Demək olar, sentyabr ayından düz yanvar ayına qədər gündə 2 dəfə skor gəlirdi. Yüksək təzyiq, yuxusuzluq, halsızlıq, yorğunluq, nervi, əsəb, stres məni təmiz üzmüşdü. Həyatdan elə bir ki, bezilmişdim. Jalə xanımın yanına gələndən sonra elə bir ki, həyata təzdən qayıtdım. Özümü çox yaxşı hiss edirəm. Təzyiq aparatına yaxın getmirəm. Hər şeydən qorxurdum. İstəyirdim ki, təzyiqim qalxanda istəyirdim ki, yanımda çoxlu adamlar olsun. İndi o hallar gedibdir. Və artıq yüksək təzyiqim yoxdur, həyəcan yoxdur, qorxu yoxdur. Özümü çox rahat hiss edirəm. Yuxum yox idi, indi artıq normal yatıram. Həkimimə çox böyük minnətdaram, təşəkkür edirəm. Məni elə bil həyata təzdən qayıtdı. Həkimə təşəkkür edirəm. Çünki deyilən hallar varsa, yəni insan necə yaşasın, sabah necə dursun, belə gülərüz olsun və s. adam üstünə bu qədər təcil edir. Yaxınlaşmışdı, Gəncəyə müraciət etmişdi və müraciət edərkən çox ağır yuxu dərmanı, belə loru dildə deyim, 3 peçatlı, ağır, o zepam qruplarından olan dərmanlardan qəbul edirdi. Bəli, deyirdi ki, doktor, mən onu içməsəm yata bilmirəm. Mən dedim, mən sizi müalicə edəcəm. Şükür Allah, çox yaxşı vəziyyətdə gəlmişdi. Biz yuxusuzluğun səbəbini tapmaq, bayaq da qeyd elədim, yuxusuzluğun səbəbi nədir? Hər zaman yuxu dərmanı verməyə ehtiyac yoxdur. Bəlkə səbəb depressiyadır. Depressiya zamanı serotonin hormonu aşağı düşür və biz serotonin hormonunu qaldıracaq dərmanı səhərlər təyin edirik. Və səhərlər təyin edirik, serotonin səhərlər artır və normal halda melatonin hormonuna axşamlar çevrilə bilir, insan normal yatır. Yəni, yuxusuzluğun səbəbini tapırıq, sizdə təşviş pozuntusu mu var, depressiya var, siz niyə yatmırsınız? Səbəbi tapıb müalicə etdikdə artıq müalicədən sonra pasiyent heç bir dərmana ehtiyac duymadan normal şəkildə yuxusunu alır. Bu xanımın müalicəsi nə qədər getdi o ağır yuxusuzluqdan? 2 ay müalicə elədik. Bugün rahat yatır və s. Rahat yatır, təşviş həyəcan pozuntusu var idi ondan. Dediği kimi təzyiqi ölçürdü daima təcili yardım çağırırdı. Şükür Allah, həm təşviş pozuntusu gedir, həm də yuxusu tam olaraq qaydaya düşür. Çox şükür. Mən bir tamaşaçı sualı verəcəm. Çünki adam haqlıdır və inanıram ki, çox adam eynən bu cür əziyyət çəkir. Adam deyir ki, yatmağına problemim yoxdur, rahat yatıram. Amma 2-də 3-də oyanıram. Bundan sonra yata bilmirəm. Belə bir hallar çox adamda var. Bəli, çox adamda var. İnsomniya bayaq da dedim, yuxusuzluq insomniya adlanır. İnsomniyada nə olur? Yəni, birinci insomniyanın əlamətləri, yuxusuzluğun əlamətləri nədir ümumiyyətlə? Birinci, uzanırıq yerimizə 30 dəqiqədən gec yatırıqsa, bu birinci əlamətdir. Yəni, dərhal yuxuya getmirik, yarım saatı keçir. Və yaxud gecə tez-tez oyanırıqsa, bu da yuxusuzluq hesab olunur. Və yaxud oyandıq, yenidən yata bilmiriksə, bu da yuxusuzluq hesab olunur. Səhər çox erkən oyanırıqsa istəmədən, bu da yuxusuzluğun, insomniyanın bir əlaməti hesab olunur. Və yaxud yatmışıq... Əslində o sual da var, səhər özümdən asılı olmadan tez oyanıram, beyin oyanır. Tez oyanır, bəli, bu insomniyanın əlamətidir, səbəblər var, səbəblər müxtəlifdir. Və yaxud oyanır, durur, yatıb əslində, deyir ki, mən yatdım, doktor, amma beynim dincəlmir. Yatıram, amma sanki gün içində yorğun hiss edirəm, beynim dincəlmir və gün içində artıq əsəbiliyi artırsa, emosional gərginlik artırsa, yaddaş, diqqət zəifləyirsə və həmçinin qərar vermədə çətinliklər yaşanırsa, bunlar hamısı yuxusuzluğun, insomniyanın əlamətləridir. Kafeindir, sigaretdir, enerji içkiləridir. Kafein, yuxu öncəsi qəhvədir. nikotin, bəli, enerjikilər yuxu öncəsi qətiyyən tövsiyə olunmur. Bir də çox vacib, əsrimizin bəlası, telefon, planşetlərdən danışmaq istəyirəm. Uşaqlara da veririk. Uşaqlar yalan olub. Böyüklər yatanda 1-2 saat baxmasa, göz yorulmasa, yatanda mütləq baxırıq. Bu zaman nə olur? Bu zaman da yuxusuzluğa səbəb olur. Telefon, planşet istifadəsi yatmadan öncə nə baş verir? Biz ekrana baxdığımızda mavi ekrandan gələn siqnallar beynimizə deyir ki, hələ gündüzdür.
Bəli, artıq biz qaranlıq otaq deyil, oradan işıq gəldiyi üçün deyirsiniz hələ gündüz. Bu zaman melatonin hormonunun ifrazı azalır və ona görə də keyfiyyətli yuxu ala bilir. Ola bilər yatır müəyyən müddət sonra, amma o yuxu keyfiyyətli olmur. Bir müddət sonra nevroloji digər problemlər, sağlamlığında digər problemlər ortaya çıxır. Ona görə mütləq kənara qoymaq lazımdır. 1 saat öncə, hətta mümkünsə yataq otağından kənar başqa otağa qoyulsa telefon, planşet daha yaxşıdır olar. Aydındır. Bunlara mütləq riayət etmək lazımdır ki, biz normal yuxumuzu yata bilək ki, sabah da o deyirlər, bir adam kimi, normal adam kimi oyana bilək. Yuxu zamanı, siz yuxu apnesi dediniz az öncə. Bir xoruldama var, nəfəsin gedib, nəfəsin təkrar dayanması var. Bu daha çox kimlərdə görülür? Artıq çəkili insanlarda, ən çox onlarda piylənmə olan, kişi cinsi önəmlidir yuxu apnoesində, boyun çevrəsi geniş olan insanlarda çox görülür və yuxuda boğularaq ayılır. Artıq kənardakılar, ailə üzvləri deyirsə ki, boğularaq oyanır, bu artıq yuxu apneyası və müəyyən diaqnostik müayinələr də var. Polisomnografiya deyirik, yuxunun keyfiyyətini araşdırır. Ondan sonra biz yuxu apnesi diaqnozunu qoya bilirik. Yuxu apnesi də davamlı olarsa, davamlı gecələr boğularaq oyanma olarsa, arterial təzyiqin yüksəlməsinə gətirib çıxara bilər, insult riski, infarkt riskinin artmasına səbəb ola bilər. Sonra yuxu problemlərindən narahat ayaqlar sindromu var. Çox görürük bunda pasiyentlərimizdə. Doktor, axşama doğru, xüsusilə oturanda və yaxud uzananda, gecə yatanda yuxum qaçır. Niyə? Ayaqlarım narahat olur. Ayaqlarda bir qarışqa gəzmə, yanma, bir diskomfort olur. Narahat ayaqlar sindromu zamanı pasiyent mütləq durub gəzmə ehtiyacı yaranır pasiyentdə. Durub gəzir, ayaqlarını sirkələyir, o şəkildə bir rahatlıq tapır. Sakitləşir. Bəli, o şəkildə narahat ayaqlar sindromudur ki, sakitlik vaxtı çox narahat olur, durub gəzəndə isə rahatlayır. Burada da səbəblər müxtəlifdir. Böyrək çatışmazlığı ola bilər, qalxan varibəz problemləri ola bilər, dəmir azlığı, ferritin azlığı ola bilər, damar problemi ola bilər və digər səbəblər də narahat ayaqlar sindromuna gətirib çıxara bilər. Bir qaynar xətt sualı da oxuyum. 28 yaşım var, gəncdir əslində. Son vaxtlar yuxu vaxtım dəyişib. Əvvəllər 12-də yatırdım, amma indi 3-4 arası güclə yuxuya gedirəm. Energetik içkilərdən istifadə edirəm, səbəb bu ola bilərmi? Bəli, yəni sizin vaxtınız var, amma yatmırsınızsa səbəblərdən biri də energetik içkilərdir. Amma mütləq pasiyenti ətraflı dinləmək lazımdır. Yanaşı xəstəliklər varmı, yoxmu? Ondan sonra təyin etmək olar ki, səbəb nədir? Dəqiq diaqnoz qoymaq olar. Jalə xanım, bax, insan var, deyir ki, mən 3-4 saat yatıram, bu mənə bəs edir. Mən sizdən bir nevroloq kimi normal... Əslində, bəzi dahilər də var ki, çox az yatıblar. Bəli, yəni siz bunu dəstəkləyirsinizmi, yoxsa bu... Yox, dahi olmaq yuxu ehtiyacının az olması demək deyil. Dəstəkləmirəm heç bir halda. İnsan, ümumiyyətlə deyim də, kimlər hansı yaş qrupundan 2 saat yatmalıdır. Öncəliklə bunu deyim. Körpələr yatmalıdır 12-16 saat. 12-16? Bəli, körpəli 1 yaşına qədər. 1 yaşdan 5 yaşına qədər 11-13 saat yatmalıdır. 6 yaşdan 12 yaşına qədər 10-12 saat yatmalıdır. 12 yaşdan 18 yaşına qədər hardasa 8-10 saat yatmalıdır və artıq böyüklər 7-9 saat mütləq şəkildə yatmalıdır. 7-9 saat. Yəni bizim o qızıl standart vardı, 8 saat yuxu yatmalısan. Bəli, 7-9 saat çox vacibdir. Çünki beyin keyfiyyətli yuxu almadıqda beyin gün içində tam enerjisini, tam gücünü ortaya qoya bilmir. Və insan düşünür ki, mənə kifayət edir, amma əslində kifayət etmir. Bir də çoxumuzun problemi, yəni həftə ərzində az yatırıq, iş, güc və s. Həftə sonuna saxlayırıq yuxu depomuzu ki, 6 bazar onsuzda yatacağım. Və dediyiniz məsələ ki, biz saatları dəyişirik. Yəqin ki, bu da özündə başqa bir problem gətirir, eləmi ortaya? Gətirir, çıxarır. Davamlı elə bir hal baş verərsə həftə sonları. Çünki mən dediyim yuxu gigiyenası həm həftə sonlarına aiddir. Eyni saatda yatıb duracağıq, dəyərli izləyici, mütləq. Eyni saatda yatmaq, durmaq. Məsələn, mən bazar gündə səhər 5-də uyanıram. Sizi bilirəm, sizə heç mənim zərrə şübhəm yoxdur. Məsələn, gözümü yummuşam, yataqdayam, saat 12-dir, 1-ə kimi gözləyirəm, yata bilmirəm, telefon da istifadə etmirəm. Məsəl üçün də insan var, deyir ki, bax, valla telefonu da qırağa qoyuram. Yəni, işığı da söndürürəm, tam qaranlıqdır, yerim rahatdır, amma mən yata bilmirəm. Hansısa bir dərmansız deyəcəyiniz üsul varmı? Dədə-babadan eşitirdik ki, bir stəkan süd için yuxu yatmamışdan öncə. Yəni, yuxunu, bax, həmin an insan nə etməlidir? Bax, yumur, amma yata bilmir də bu gözü. Bu artıq dərmansız bir olsun, var mı saatdan yolu? çoxdursa yatağındadır və yata bilmirsə, orada öncəliklə yuxu gigiyenası, süd də çox faydalıdır yuxusuzluq problemlərində.
Amma süd hər kəs üçün uyğun deyil. Ümumiyyətlə faydalıdır yuxu üçün. Mütləq yuxu gigiyenası. Ola bilər otaq temperaturu normal deyil, istidir, çox sərin deyil. Ola bilər tam qaranlıq deyil otaq. Ola bilər gün içində çox gərgindir, ümumiyyətlə özünə qapanma varmı, təşviş, həyəcan varmı, ağrıları varmı, migren ağrısı varmı, qalxan vari vəzi problemləri varmı? Bunlar mütləq şəkildə araşdırılmalıdır. Ola bitki tərkibli dərmanları necə? Hamı rahat töküb, rahatlıq üçün, sakitlik üçün içə bilərmi? Bəli, yuxu gətirəcək, amma müalicə etməyəcək. Müalicə etməyəcək. Bir sual da var, tamaşaçı sualı. Onu da izləyək, zamanımız yekunlaşır artıq. Mənim başım ağrıyır, yaddaşım yoxdur, yuxum yoxdur. Soruşuram, doktor, bu nədəndir? Mənim başım ağrıyır, yaddaşım yoxdur, yuxum yoxdur. Soruşuram, doktor, bu nədəndir? Anamızın ciddi problemləri var, çünki ən çox qorxduğumuz məsələlərdə. Bəli, yaddaş zəifliyi ümumiyyətlə əgər demensiya başlamayıbsa tam müalicə olunan bir haldır. Çünki səbəbi tapırıq. Niyə yaddaşımızda zəiflik var? Amma demensiya başlayıbsa mütləq yenə də həkim nəzarəti lazımdır. Demensiyada, Alzheimer'da edə biləcəyimiz şey xəstəliyin qarşısını almaq. Çünki xəstəliyin qarşısını almasaq təkcə unutmayacaq, artıq davranış problemləri də yaranacaq. Baş ağrıları qeyd elədi. Baş ağrılarının səbəbi çoxdur. Sadə gərginlik fonunda, təşviş, həyəcan, depressiya fonunda da ola bilər. Amma ciddi baş ağrıları da ola bilər. Aydındır və bu məsələyə həqiqətən ciddi yanaşmaq lazımdır. Həkim seçimində siz çox ciddi bir axtarış etməlisiniz və təbii ki, biz hər zaman bu ciddi axtarış nəticəsi olaraq Jalə xanımın adını çəkirik bizim nevroloqumuz olaraq. Mütləq müraciət edə bilərsiniz. Bakıya gələ bilməyənlərə də deyim ki, əziz Gəncə və Gəncəbasar Jalə Qarayeva 23, 24, 25 iyul tarixlərində artıq dünəndən təsir dairəsində elan olunur və kifayət qədər də müraciət var. Siz də gecikmədən müraciət edin, çünki ilk dəfə gəlir və 3 gün ard-arda inşallah qəbullar həyata keçirəcək. Gəlin, yuxunuz tam olsun, bütöv olsun. Təşəkkür edirəm doktorum sizə, minnətdaram.